Amerika Birleşmiş Ştatları, Washington şəhəri. Ermənilərin aqressiyasına qarşı yürüyüş keçirdirik. Torpaqlarımız üçün, vətənimiz üçün dəstəyimizi nümayiş elətdirməyə. Ben çok güzel hissediyorum ki biz tüm kardeşlerle buradayız. Ve biz generallarımız için, askerlerimiz için, onların yeni dünya genel balası için, onların diğer aile üzvleri için buradayız. Ve Ermeniler bilmelidir ki bizim hislerimiz, vatan sevgimiz, değerimiz, sebeplerimizle bağlandı. Azerbaycanlı harda varsa, o hisler de bizimle yaşıyor. Ermənistanın bayrağına, Ermənistan səfirliyinə baxırıq və bu səfirliyə baxa-baxa deyirik. Qarabağ bizimdir, bizim olacaq. Qarabağ bizimdir, bizim olacaq. Və burada uşaqları görmək mənim üçün çox böyük ümiddir. Onlar bilməlidirlər ki, biz bunları hiss edirik və biz bunları nəsil-nəsil ötürürük. Şehitler ölmez, vatan bölünmez. Şehitler ölmez, vatan bölünmez. Benim aziz vatanım, ruhum, canım ve tenim. Hikmete bak adında, kudrete bak adında. Bilim ne sen, hazine. Bakıp nur gözüne, aranda dağına. Şimdi